Övladlarınızın hər tərəfli inkişafı üçün Kaspi Uşaq Bağçaları doğru seçimdir. Kaspi Uşaq Bağçalarında uşaqların məntiqi təfəkkürünü və dünya görüşünü inkişaf etdirən məşğələlərin əyləncəli tədrisi, erkən yaşlarından xarici dil öyrənmələrini təmin edən ingilis və rus dili dərnəkləri, balacaların təxəyyülünü və əl qabiliyyətlərini formalaşdıran təsviri fəaliyyət məşğələləri. Kaspi Bağçalarında uşaqların zehin, ruh və bədən sağlamlıqlarına müsbət təsir edən musiqi və rəqs məşğələləri, uşaqların diqqətini və sərbəst qərar vermə bacarığını artıran şahmat dərnəkləri, Bağçamızda uşaqların nitqini inkişaf etdirən və özlərinə inamı gücləndirən sosial tədbirlər. Qeydiyyat Bakıxanov, Ağşəhər və yeni istifadəyə verilən Əhmədli filiallarında aparılır.